Xoş gördük. Aqraf intellektual oyunundasınız. Bu oyunda memarlıq sahəsində bilgilərinizi yoxlamaq üçün bizim verilişdə qeydiyyatdan keçə bilərsiniz. Həmçinin, əgər siz qalib olsanız, mənzil sahibi olacaqsınız. İndi isə sizə mənzil uğrunda mübarizəyə gəlmiş növbəti iştirakçını təqdim edirəm. Salam, xoş gördük. Salam. Özünüz haqqında məlumat verərdiniz bizə. Mən Səmədova Nilüfər, Azərbaycan Memarlıq və İnşaat Universitetinin Memarlıq Fakültəsinin 3-cü kurs tələbəsiyəm. Bugün burada iştirakımın səbəbi biliklərimi yoxlamaq və yeni təcrübələr qazanmaqdır. Ümid edirəm, hər şey yaxşı olar. Və siz bizdən mənzil qazanmaq istəmirsiniz? Ancaq elə biliklərinizi yoxlayıb çıxıb getmək istəyirsiniz? Təbii ki, o da var, amma əsas məsələ düşünürəm ki, maraqlı xatirələr yığmaqdır. Çox gözəl yanaşmanız var, Nilüfər xanım. Yeri gəlmişkən, qəşəng adınız var. Çox sağ ol. Bu adın mənasını bilirsiniz də, yəqin ki. Bəli. Nədir? Suda yetişən bir bitkinəl. Maraqlı, qəşəng ad. Çox sağ ol. Nilüfər xanım, oyunumuzun qaydalarını bilirsiniz, yəqin ki. Bəli. Amma yenə də biz təkrarlayaq. 10 suala cavab verməklə 1500 manat qazana bilərsiniz. Ən yüksək xal toplayanlar mənzil uğrunda yarışacaqlar. 5 suala 10 manat artmaqla 50 manat. 6-cı sualdan etibarən məbləğ 2-yə vurulur. Hədəf aparan yolda 2 fürsət var. 5-ci suala qədər 50-50-yə seçimi. 10-cu suala qədər isə 2-ci cavab şansı. Uğurlar. Bilmək qazandırır. Nilüfər xanım, başlaya bilərik. Bəli. Elə isə birinci sual. Onu da qeyd edeyim ki, birinci sual sizə 10 manat pul qazandıra bilər, əgər düzgün cavab versəz. Xudafərin körpüsü hansı çayın üzərində inşa edilib? A variantı Araz çayı, B Kür çayı, C Qarqar çay, D Qudyal çay. Düzgün cavabı vermək üçün sizin 1 dəqiqə vaxtınız var. Həmçinin siz 50-50-yə şansından da istifadə edə bilərsiniz. Bölgələrimizi səyahət edirsiniz ümumiyyətlə? Açığı yox, amma özüm bölgədənəm, Bakıdan deyiləm. Bu çaylardan hansını görmüsünüz? Heç birini görməmişəm. Ümid edirəm, nə vaxtsa Azərbaycanın səyahət eləmə fürsatım olur. Tamam. Cavabı verə bilərəm. Bəli. Cavabım A, Araz çayı. A, Araz çayı. Qəbul edeyim cavabınızı. Bəli. A variantı, Araz çayı. Düzgün cavabdır, təbrik edirəm. 10 manat pul mükafatı sizindir. İkinci sualda isə sizi 20 manat pul mükafatı gözləyir. Hazırsınız? Bəli. Həyəcanlı deyilsiniz? Biraz həyəcanlısınız. Həyəcan daha çox var idi, amma indi daha azalıb. Birinci sualın cavabını tapandan sonra əminlik gəldisə? Ola bilər. Davam eləyək. Bəli. İkinci sual. İkinci sual. Azərbaycanın qədim ədəbi abidəsi Kitab-ı Dədə Qorqudun bugünə qədər bir neçə əlyazması qorunub saxlanılıb. Eposun əsas və ilkin sayılan versiyası hansı kitabxanadan aşkar edildi? A variantı Vatikan, B variantı Dresden, C Berlin, D İstanbul kitabxanasında. Maraqlı sualdır. Bir dəqiqə vaxtınız var. Həmçinin siz 50-50-yə şansınızdan da istifadə edə bilərsiniz düzgün cavabı tapmaq üçün. İstəyirsiniz, bəlkə müzakirə edək. Düzgün cavab çıxdı ortalığa bəlkə. Təqribi bir ideyam var, sadəcə tam məmin deyiləm. Hansı variantlar haqqında düşünürsünüz? Daha çox Vatikan və Dresden haqqında düşünürüm. Sizə belə kömək eləyə bilərəm ki, onu söyləyim ki, siz düz düşünürsünüz, düzgün istiqamətdəsiniz.
Beləliklə cavabınız. B variantı Dresden. B variantı Dresden. Vatikan yox, Dresden. Qəbul edim cavabınızı. Bəli. B variantı Dresden. Nilüfər xanım, təbrik edirəm sizi. Düz tapdınız. Çox sağ ol. 20 manat sizindir. Qəşəng. Yaxşı gedirsiniz hələ ki. Üçüncü sualda təbii ki sizi 30 manat pul mükafatı gözləyir. Hobbiniz varmı ümumiyyətlə? Yoxsa ancaq dərs oxumaqla məşğulsuz? Yox, var. Dərs oxumağın bir hissəsi də məncə hobbidir. Daha çox araşdırma eləmək ismini çox sevirəm dərs oxumaq ismində. Amma belə fərqli-fərqli hobbilərim də var. Məsələn? Şahmat oynamağı xoşlayıram. Şahmat? Düzü təzə başlamışam oynamağa. Amma oxuduğum sahədən başqa sahələrdə meyil eləyən biriyəm. Yəni, fərqli-fərqli sahələr sevən biriyəm. Yəni, özünüzü hər tərəflə inkişaf elətdirmək niyyətindəyiz. Çalışıram. Şahmat necə oynayırsınız? Dostlarınızı udursunuz hamısını? Yox, hamısını udururam. Sadəcə başlamışam, belə deyək. Tez mat edirsiniz rəqiblərinizi, yoxsa çox uzun çəkirsiniz nə var? Bəzi oyunçular olur, çox düşünürlər. 2 saat bir gedişin üzündədir. Sən deyirsən ki, oyuna qutar da, oyuna da tezlə görək nə oynayacaqsın. Yoxsa tez düşünən və tez oynayan? O əslində rəqibdən asılıdır. Yəni, rəqibin verdiyi auraya görə sən də öz-özvə qərar verirsən ki, bu rəqibə çox düşünmək lazımdır, yoxsa az düşünməyin də kifayət edir. Bax, aura məsələsini çox gözəl vurğuladınız. Siz də elə bir aura yaradın ki, gözəl bir oyun nümayiş elətdirək tamaşaçılara, həm də siz yüksək məbləğdə pul qazana biləsiniz. Mən də ümid edirəm. Keçək üçüncü suala. Olur. Hansına ki düz cavab versəz, 30 manat pul qazanacaqsınız. Zaqafqaziyada ilk xristiyan kilsəsi bunlardan hansıdır? A variantı Kiş kilsəsi, B Katex kilsəsi, C Gabriel kilsəsi, D Talalar kilsəsi. Bir dəqiqə vaxtınız var. Vaxt artıq gedir. Və 50-50-yə şansınız da qalır. Hələ istifadə eləməmsiniz. Deyirsən, indi istifadə edəcəm. Kilsələr görmüsünüz ümumiyyətlə? Yaşadığım yerdə bir kilsə var. Onu görmüşəm, amma belə çox görməmişəm. Hansı kilsələrdir? Məşhur kilsələrdir? Şiş Alban məbədi. Tamam, düşünürəm, siz bu suala rahatlıqla cavab verə bilərsiniz əslində. Mən də gələrəm. Nəyə? Cavabı verirsiniz, yoxsa 50-50-yə? Cavabı verirəm. Buyurun o zaman. Cavab A, bəndə kişi səs. Qəbul edirəm cavabı. Bəli. A variantı kişi kilsəsi. Nə deyim? Artıq hər şeyi öz gözünüzlə görmüsünüz. Düzgün cavabdır. 30 manat sizindir. Kesin. Təbrik edirəm sizi. Nilüfər, burdan təbii ki, bəlli bir məbləğlə gedəcəksiniz. O pulu hara xərcləyəcəksiniz? Dəyək bilmirəm. Məbləğdən asıldı əslində. Sadəcə çox uzun müddət almaq istədiyim bəzi kitablar var. Yəqin ki, ona xərcləyərəm. Kitablara xərcləyəcəksiniz. Bu çox gözəl niyyətdir. Uğurlar arzulayıram. Davam eləyək. Olur. Dördüncü sual və 40 manat uğrunda mübarizə. Bu məşhur güllə yıxılan güllə adı ilə məşhurlaşıb. A. Big Ben, B. Şanxay gülləsi, C. Bürc Xəlif, D. Pizan gülləsi. Cavabım D. Pizan gülləsi. Təbrik edirəm. Düz cavabdır. Çox sağ ol. Təbii ki, bu cavabı siz bilməliydiniz. Və artıq 40 manat sizindir. Beşinci sual bu oyunun kulminativ bir sualıdır. Beşinci sualı uğurla keçsəz,
Ondan sonra sizin için yeni bir şanslar açılacak, istifadə etməyə, düzgün cevabı tapmağa və həmçinin mükafat məbləği də ikiyə vurulacaq. Hazırıq? Bəli. Beşinci sual. Bakının memarlıq incilərindən olan bu binanın tikintisi üçün İtaliyadan qırmızı dekorativ kərpic və rəngli mərmər gətirilib. Söhbət hansı binadan gedir? Bakı Şəhər İcra Hakimiyyəti, Səadət Sarayı, Opera Balet Teatrı, Prezident Sarayı. Bir dəqiqə vaxtınız var. Və həmçinin 50-50 şansınızdan da istifadə edə bilərsiniz. Bakı Şəhər İcra Hakimiyyəti, Səadət Sarayı, Opera Balet Teatrı, Prezident Sarayı. Şansımdan istifadə eləmək istəyirəm. Tamam. 50-50-yə. İki yanlış cavabı silirik. A və C variantları qaldı. Bakı Şəhər İcra Hakimiyyəti və Opera Balet Teatrı. Sizcə bunlardan hansından söhbət gedir? Cavabım C, Opera və Balet Teatrı. Bu binaları görmüşsünüz? Hı-hı. Hər ikisini. Tam xatırlamıram, amma gördüm, düyümü təxmin edirəm. Qəbul edeyim cavabınızı. C variantı. Opera Balet Teatrı. Nilüfər, bu yanlış cavabdır. Çox təəssüf. Düzgün cavab Bakı Şəhər İcra Hakimiyyəti idi. Mən ona görə soruşdum ki, bu binaları görmüsünüzmü? Yəni, onların ən azından bir fasadını təsəvvür eləyirsinizmi? Tikintisi falan. Çox təəssüf, amma elə də təəssüflənməyinə dəyməz. Çünki 4 suala düz cavab verib 40 manat pul mükafatı qazanmışsınız. Mən isə uğurlar arzulayıram. Ümid edirəm ki, arzuladığınız kitabları əldə edib biliklər qazana bilərsiniz. Çox sağ olun. Nilüfər, siz Aqraf intellektual oyununa bizdən 40 manat pul mükafatı qazandınız. Mən sizi təbrik edirəm. Çox sağ olun. Xatirə fotosu.